Çirklənmə təbiətin, havanın, suyun və torpağın zərərli və zəhərli maddələr tərəfindən çirklənməsidir. Çirklənmənin yer planetinə təsiri. Yer bizim evimizdir. Hər gün aldığımız nəfəs, hava, içdiyimiz su, gəzdiyimiz torpaq yerə aiddir. Amma yerə zibil atılanda, hava tüstülənəndə, su çirklənəndə planetimiz xəstələnir. Çirklənmə havanın, suyun və torpağın kirlənməsi deməkdir. Hava çirklənməsi. Hava çirklənəndə insanlar asanlıqla xəstəlik tapa bilər. Bu əsasda yaşlılar və uşaqlar üçün təhlükəlidir. Suyun çirklənməsi. Su çirklənəndə insanlar təmiz içməli su tapmaqda çətinlik çəkirlər. Bu çirkli su isə adam müəyyən xəstəliklərə yol aça bilər. Torpağın çirklənməsi səbəb və fəsadlar. Torpaq bizə hava, su kimi lazımdır. Torpağın çirklənməsi məsələsi çox ciddidir. Səbəb bunlardır. Torpağa verilən gübrələr, zavodlardan çıxan zəhərli maddələr, plastik qablar, bu qablar torpaqda çürümür. Neft mədənlərində torpaqlar neftlə çirklənir. İnsanların siqaret köklərinin yerə atmasından tutmuş bir çox səbəbləri var. Yer kürəsi insanların evi olduğu üçün onun təmizliyi və sağlamlığı hamımız üçün çox vacibdir. Buna görə də çirklənmə artdıqca təbiət, insanlar və heyvanlar zərər görür. Buna görə də çirklənmə ilə mübarizə aparmaq hamımızın borcudur. Havanın çirklənməsi. Nəqliyyat vasitələrində qaz, zavodlardan çıxan duman və s. Bunlar havanı çirkləndirir. Nəticə olaraq insanlar nəfəs almaqda çətinlik çəkə bilirlər. Bir sözlə, çirklənmənin nəticəsində təbiət zəifləyir, heyvanlar və bitkilər məhv olur, insanların sağlamlığına zərər dəyir. Həyatdır. Yer kürəsinin ən vacib ehtiyaclarından biri də sudur. Suyun çirklənməsi ciddi ekoloji problemdir. Axı bütün canlı insanların orqanizmləri, o cümlədən insanların mövcudluğu üçün vacibdir. Həyatdır, susuz yaşamaq olmaz. Suyun çirklənməsinə yol verməməliyik. Çirklənməsi insanların sağlamlığına və ətraf mühitə mənfi təsir edir. Çirklənməsi havaya zərərli qazların qarışmasıdır. Maşınların tüstüsü, zavodlardan çıxan tullantılar və sibir yandırması havanı çirkləndirir. Bu çirkləndirmə nəticəsində insanlar rahat nəfəs ala bilir. İqlim dəyişir. Çirklənmə heyvanların və bitkilərə mənfi təsir göstərir. Populyasiyaların azalmasına və ekosistemlərin pozulmasına səbəb olur. Bitkilər yarpaqları kimyəvi zədələnməsindən, fotosintezin pozulmasından və məhsuldarlığın azalmasından əziyyət çəkilir. Bunun üçün nə edə bilərik? Yerə zibil atmamaq, suyu çirklətməmək, bitkilər və heyvanları daim qorumaq, ağacları əkib təbiəti qorumaq. Çünki təbiət bizim evimizdir, daim onu qorumalıyıq.